xoş gördük. Sual vaxtında qonağımız Turan İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyevdir. Mehman bəy, bir daha xoş gördük. Xoş gördük. Sizinlə bir məsələni müzakirə edəcəyik bu sual vaxtı verilişində. Yeni Azərbaycan Partiyası dünən qərar verdi ki, parlament buraxılsın və bunun üçün prezidentə müraciət ediblər. Bu qərar, belə bir müraciət sizin üçün sensasiya oldu mu? Yox, mən 10 gün qabaq məlumat almışdım, xaricdən məlumat almışdım ki, yaz aylarında hazırlaşı var keçirməyə seçkiləri. Bu bir, ikincisi İlham Əliyevin özünün çıxışlarında, yəni kifayət qədər aktiv son bir aydan çoxdur ki, çıxışları demək var ki, seçki qabağı çıxışlara bənzəyir. Yəni, hiss olunurdu ki, bu kampaniya gedir, kampaniya formasını da alıb. Ona görə də gözlənilirdi. Bir də ki, əsas məsələ odur ki, yəni, tendensiyanı götürsək, 2016-cı ilin referendumu, vice-prezident üçün təyin olması, parlamentlə bağlı orada verilirdi qərarlar. Bu aramısı onu göstərirdi ki, bu baş verə bilir və nəzərə alsaq ki, 2018-ci ildə prezident seçkiləri də vaxtından tez keçirildi. Ona görə də gözlənilir ki, elə həmin vaxtda və bir il sonra bu parlament seçkiləri də keçirilsin. Ondan başqa, deyək ki, yeni formalaşan komanda biz görürük ki, formalaşır. Artıq indiki parlament, 4 il bundan qabaq seçilmiş parlament müasir, yəni bu gedən tendensiya və proseslərə uyğun deyil, uyğunlaşa bilmir. Yəni uyğunlaşa bilmir dedikdə, indiyə qədər parlament tənqid olunur ki, tənqidçilər, siyasətçilər, müstəqil təhlilçilər tərəfindən ki, Azərbaycanda parlament müstəqil deyil. Daha çox prezident aparatından gələn qanunları qəbul etməklə məşğuldur. Yəni, belə hakimiyyətə belə bir parlament yox, daha çox özü işləyən, özü fəaliyyət göstərən parlament mi lazımdır? Mən sizin yəni, fikrinizdən çıxış edərək deyirəm. İki tərəf, iki məsələ var burada. Deməli, birincisi, əmin parlamenti formalaşdıran bizdə həməşə çox fəal olub və aparıcı rol oynayıb Ramiz Mehdi. Ramiz Mehdi bugün yoxdur. Və başqaları da yoxdur və başqaları da gedmək ərəfəsindədir. Və ona görə də o deputat korpusunu formalaşdıran adamlar gedib və əlbəttə ki, bu mən hesab edirəm ki, indiki o vaxt seçilmiş deputatlar da gedməlidir. Bu bir. İkincisi, yeni formalaşan komanda hesab edirəm ki, daha işlək vəziyyətdə olacaq, daha aktiv vəziyyətdə olacaq. Bu təkcə kadr ancaqlanması ilə bağlı deyil, sadəcə olaraq ölkənin qabağında duran vəzifələr və məqsədlər və problemlər var, onları həll etmək lazımdır operativ şəkildə. Ona görə də ona uyğun komanda, yəni deputat korpusunun formalaşması daha çox mən hesab edirəm ki, cürbəcür sahələrdə bilikə malik olan adam var, onların cəlb olması və parlamentə daha çox imkan yaratmaq ki, qanunvericilik işi ilə məşğul olsun, qanunların qəbul olması, təkmilləşdirilməsi, təşəbbüslərin irəli sürülməsi, yəni bu mənada. Bir tərəfdən də əlbəttə ki, bu parlament yeni yaranan icra sisteminə, orqanına, institutuna dəstək olan bir qurum olacaq. Mehman bəy, gələn il onsuz da parlament seçkisi idi, yəni noyabrda parlament seçkisi keçiriləcəkdi. Bu, indi hətta buraxılsa belə, bu 3-4 ay ərzində, ən azı 3-4 aydan tez baş verməyəcək, 2-3 ay olsun. Yəni noyabrdan bu 2-3 ay arasındakı məsafəni götürsək, 5-6 aydan gedir. Yəni bu 5-6 ay hakimiyyət niyə tələsir? Onda bir sual olur ki, 18-ci ildə niyə tələsdik? Elə oktyabrda keçirmək vardı seçkilər, nə baş verdik? Məsələn deyirəm də. Yəni, proseslər özləri sürətlə gedir və tələb eləyir ki, daha da bu məsələləri sürətləndirmək. Ona görə də mən yenə də qeyd eləmək istəyirəm ki, ölkənin qabağında kifayət qədər ciddi problemlər var və durur. Siz bilirsiniz ki, cəmiyyətdə hansı narazılıq var, problemlər var,
cəmiyyət dəyişikliklər istəyir, yəni xarici güclər bunu istəyir, yəni bunu da nəzərə almaq lazımdır. Və ona görə də gözləmək ki, ancaq ona görə ki, oktyabrda keçirilməlidir və biz gözləyək, bu 6-7 ay vaxt itirmək deməkdir. Mehman bəy, parlament adətən qanunlar qəbul edir. Qanunların icrası isə hökumət, icrasını isə hökumət həyata keçirir. Və indiyə qədər prezident aparatından, prezident administrasiyasından göndərilən hansısa bir qanunun parlamentdən keçməməsi kimi bir təcrübəyə rast gəlməmişik. Bu halda, yəni ölkədə o problemlərin həlli istənilirsə, sizin vurğuladınız ki, vurğulayırsınız ki, hansısa problemlər var və o problemləri istəyir ki, hökumət həll eləsin. Və problemləri həll edən hansısa qanunlardan asılıdırsa, nə mane olur ki, prezident tərəfindən, prezident administrasiyası tərəfindən göndərilən qanunları bu parlament təsdiqləməsin, qəbul eləməsin? Bax, siz özünüz dediniz, yenə də qayıdıram məsələyə. Siz özünüz dediniz ki, parlament qanunları təsdiq eləyir. Əslində isə lazımdır ki, parlament qanunları hazırlasın. Yəni, təkcə bu prezident aparatında haradasa hazırlanıb, bu ara göndərilir ki, bu ancaq təsdiq eləməklə məşğuldur. Onda o parlament kimə lazımdır da? Yəni, indiki əslində, parlamentin qanun hazırlama potensialı yoxdur mu? Mən səbəbim ki, yox. Orada xeyli, mən səbəbim ki, yoxdur. Yəni, böyük hissəsi orada qanunvericidən kifayət qədər kənardadır. Var orada bu potensiala malik olan adam var. Bir tərəfdən, o bir tərəfdən ki, onların qabağında qoyan vəzifələr məsələsi də var. Bu vaxta qədər vəzifə belə qoyulmuşdu ki, ancaq təsdiq eləməlisiniz, nə deyidik, onu eləməlisiniz. Növbəti indi mərhələ ondan ibarətdir ki, mən yenə də qeyd eləmək istəyirəm ki, parlamentin daha işlək vəzifə gətirməsi vacibdir. Mən hesab edirəm ki, ümumiyyətlə, gələcəkdə vətəndaş cəmiyyəti olsun, vətəndaş cəmiyyətinin müəyyən bir ictimai sektor istiqamətləri, siyasi partiya var. Bu prosesi daha fəal iştirak edəcək. Təkcə qanunvericinin məsələləri yox, qanun hazırlamaq, onu təsdiq eləmək. Sadəcə olaraq parlament bir meydançadır, harada ki, ölkənin mühüm məsələləri müzakirə olunmalıdır, qərarlar qəbul olunmalıdır, təkcə qanunvericidən söhbət gelmir axı. Ona görə də ictimai diskussiyaların aparılması, parlament meydançası kifayət qədər hesab edirəm ki, məqsədə uyğun bir yerdir və bunu artıq başa düşməyə başlayırlar. Belə rəylər var ki, əslində hakimiyyət birinci vitse-prezident Mehriban Əliyevanın prezidentliyə yolunu açmaq istəyir, ona görə erkən seçkilər keçirilir. Yəni, düşünülür belə fikirlər səslənir ki, erkən parlament seçkilərindən sonra erkən prezident seçkiləri də gələ bilər. Hakim partiyadan Aydın Mirzəzadə BBC-yə müsahibəsində, bizə müsahibəsində bildiribdi ki, növbədən kənar parlament seçkisindən, seçkisi ilə Mehriban Əliyevan prezidentliyə yolunun açılması arasında vasitə bir əlaqə görmür. Amma bu fikir daha tez-tez səslənir. Belə bir ssenarini mümkün sayırsınızmı? Bu birincisi, Mehriban Əliyeva 2016-dan sonra götürsək, bu formal bir yəni tərəf idi məsələnin, çünki referendum keçirilib, qanuna dəyişikliklər olunub. Konstitusiya 21-ci il təyin olunub, başlayayım mənə, 21 fevral 2017-də təyin olunub vitse-prezident, amma üzə görünən tərəfi deyirəm, public tərəfi deyirəm, yəni 2019-dan kifayət qədər aktiv proseslərə başlayıb, çox aktiv və sürətlənir proseslər. Əslində, Mehriban Əliyev artıq kifayət qədər güclü təsir edir proseslərə, siyasi həyətə, ictimai həyətə. Və yeni formalaşan gələn kadrlar hamısı onun kadrlarıdır, bu faktdır, biz bunu inkar edə bilmərik və əslində o daha çox büyüyün təsir eləyir bu, və mən hesab edirəm ki, getdikcə təsir artacaq, çünki bu tendensiya var, məncə bu tendensiya bununla bitmir. Ona görə də, mən ona görə deyirəm ki, yeni formalaşan icra hakimiyyəti, yeni sistemi ona dəstək verici bir orqan kimi, hakimiyyətin bir qolu, parlament, qanunverici orqanı kimi, o da bu istiqamətdə formalaşacaq. Və biz mən hesab edirəm ki, həmin parlamentdə daha çox onun tərəfdarlarını görəcəyik, daha çox onun komandasına uyğun simalar orada təqdim olunacaq. Yəni, indiki parlamentlə belə bir ssenari varsa ki, erkən prezident seçkiləri keçirilsin və Mehriban Əliyeva namizədliyini versin. Bu parlament indiki formatda maneə ola bilərdimi?
Mən yenə də qeyd eləmək istəyirəm ki, bu parlament formalaşıb 4 il bundan qabaq. Bu parlament üzvləri cürbəcür dairələrə bağlı olan adamlardır və mən qeyd eləmək istəyirəm ki, dəfələrlə orada səslənib ki, bəzi siyasi natlar, hətta Mehriban Əliyevin hakimiyyətə gəlməyə ya güclənməsinə qarşı olub, belə ifadələr də işlənilib, orada fikirlər səslənib. Və mən yenə də qeyd eləmək istəyirəm ki, nəyə lazımdır ki, uzatmaq vəziyyəti və bunlarla da oyun oynamaq, məsələn, deyək də, uzatma, nəyə görə? Əgər bu imkan var ki, dəyişmək və çevik şəkildə bunu eləmək, mən yenə də qeyd eləmək istəyirəm, siz qayıdırsan məşğul tərəfə ki, bu təkcə müəyyən qərarlara ancaq səs verən parlament olmamalıdır. Bu parlament örgəşib, vərdiş eləyib, ancaq dəstək vermək, təsdiq eləmək, ona görə də hesab edirəm ki, bu bugünkü günə uyğun deyil və dəyişməlidir. Belə bu parlament siz hesab edirsiniz ki, daha çox Mehriban Əliyevanın təsir qüvvəsində olan dairələrdən seçiləcək. Bəs təsir dairəsi? Mən hesab edirəm ki, onun parlament üzvlərinin, necə ki, vaxtı ilə Ramiz Mehdiyev bundan məşğul idi, artıq onunla məşğul idi. Məncə, daha çox o siyahların hazırlanması və biz qeyd eləmək istəyirəm ki, yapın üzvlərimi deyək və onlara yaxın olan dairələrdən daha çox parlamenti təmsil olunur və bu demək olar ki, dəyişiklik o qədər də böyük olmayacaq. Halbuki yeni simalar əlbəttə ki, orada olacaq və əlbəttə ki, bu siyahların hazırlanmasında, yəni kimləri parlamentdə görmək istəyiriksə, yəni Mehriban Əliyev özü məncə daha aktiv iştirak edəcək. Nəzərə alsaq, necə bugün aktiv iştirak edir, bu kadr potensialını icra sistemində formalaşmasında özü rol oynayır, vacib rol oynayır. O cümlədə də parlamentin, yeni parlamentin formalaşmasında da o rol oynayacaq. Yəni, siz hesab edirsiniz ki, bugün hakimiyyət Azərbaycanda müstəqil mövqeli insanları parlamentdə görmək istəyir. Müstəqil mövqeyli, ona ehtiyac var. Müstəqil mövqeyli, yəni, mən yenə burada əsas məsələ nədir? Yəni, peşəkarlıq, biliklər, nüfuz, dəyərlər və s. xeyli parametrlər var ki, ona ölçülər, yəni, nəzərə alına bilir. Yəni, buna ehtiyac var. Mehman bəy, müstəqil, yəni o kateqoriya sizin saldığınız insanlar, cəmiyyətdə nüfuz sahibi olan insanlar daha çox hakimiyyət tənqidçisidirlər. Yəni, siz dolayısıyla demək istəyirsiniz ki, hakimiyyət parlamentdə tənqidi səs eşitmək istəyir. Bilirsiniz mi, bugün parlamentdə də var adam var, ki, hökuməti tənqid edir. Məsələn, o kriteri deyil ki, o həqiqətən də tənqid edir və həqiqətən də deyək ki, o cəmiyyətin duyğularını, maraqlarını güdür və ona xidmət edir. O tamam bir şey deyil. Amma müstəqil və daha sərbəst düşünən insanlar, onlara ehtiyac var. Mən yenə də qayıdıram əsas məsələ, burada daha çox bilik və nüfuz məsələsi var. Bu çox vacib məsələ. Müxalifət nə dərəcədə iştirak eləyəcək, eləməlidir daha doğrusu sizin fikrinizdə? Bilirsinizmi, seçkilərin bu formada keçirilməsi, bu bir məsələ də var burada. Mən dünən Əli İnsanova da qulaq asdım. Əslində, o da var həqiqət ki, hakimiyyət vaxtından tez keçirir tələsik şəkildə ki, qoymasın ki, müxalif qüvvələr birləşsin, hansısa bir araya gəlsin, qanunvericiyə dəyişikliklər məsələsi olmasın. Başqa məsələlər, yəni ki, müxalifəti müəyyən dərəcədə zərərləşdirmək prosesdir. Və əslində, mən hesab edirəm ki, əlbəttə ki, hakimiyyət bu parlamentdə nə xalq cəbhəsini, nə insanı, nə başqalarını görmək istəməz. Mən bunu görürüm və İlham Əliyevin çıxışları, müxalifətə qarşı sərt çıxışları onu göstərir ki, mesajdır ki, biz sizi görmürük və görmək istəmirik. Mesaj budur. Ona görə də bu onu göstərir ki, hakimiyyət çalışacaq ki, bu qüvvələrdən olan simalar orada təmsil olunmasın, ümumiyyətlə, parlamentə gəlməsin. Yəni, bu zaman parlamentin, yəni müxalifət nümayəndələri seçkiyə qatılarsa və səs alarlarsa, ancaq hansısa saxtakarlıq baş verərsə, bu zaman o parlamentin nə dərəcədə cəmiyyətə faydalı olacağını düşünmək olar? Birincisi, bilirsiniz mi, müxalifət nümayəndələr əməkdəsi yığıb var, alıb var. Amma əsas məsələ odur ki, bu səsləri müdafiə eləmək. Yəni,
Burada çox şey ondan asılı olacaq ki, səs verən cəmiyyət, toplum, seçicilər öz səslərini gedib çıxacaq varmı müdafiə eləməyə? Bu heç vaxt eləməyiblər, çox vaxt eləməyiblər. Ona görə də bax bundan çox şey asılı olacaq. Ki cəmiyyət təpənəcək, tələb eləyəcək. Cəmiyyətdə var mı verdiyi səsi müdafiə etmək potensialı, yaxud bu gün o əhval-ruhiyyə? Əslində var, əslində var. Və son deyək ki, bir ildə biz görürük ki, demək olar ki, bir hakimiyyət hansısa bir deyək ki, sərbəst toplaşma piketlərin, mitinqlərin keçirilməsinə qoymur, icazə vermir. Yəni antikonstitusion qərarlardır. Və əslində hakimiyyət onu göstərir ki, hakimiyyət narahatdır, hakimiyyət cəmiyyətdən qorxur. Cəmiyyətin hansısa bir formada toplaşması, səfərbər olması, bir araya gəlməsindən narahatdır və bu reallıqdır. Bu vəziyyət var. Ona görə də əgər deyək ki, seçki zamanı sərbəst toplaşma qanunu təmin olunsa, əlbəttə ki, bu baş verə bilər. Və nəzərə alsaq ki, 2005-ci il, deyək ki, 2018 mən götürüm, 2012-ci illər, yəni cəmiyyətdə narazılıq çox böyükdür, 2014 götürüm. Yəni, çox narazılıq böyükdür və bu hakimiyyət də bunu görür. Və ona görə də cəmiyyətin təpki göstərməyi real ola bilər. Mümin bəy, sizin təhlillərinizə görə hakimiyyət bütün bu islahat adı altında təqdim etdiyi addımlarına və parlamentdə Yeni Azərbaycan Partiyasının icra katibi belə bir parlamentin buraxılması ilə bağlı belə bir müraciəti niyə ünvanladıqlarını izah edərkən hakimiyyətin apardığı islahatlara adekvat cavab verməsi ilə izah eləmişdi. Yəni bunlar cəmiyyətdə olan sosial narazılıqlara hesablı narazılıqları azaldılmasına hesablanmış addımlardır, yoxsa əslində Mehriban Əliyevanın prezidentliyə yolunu açmaq üçündür? Əslində, bilirsiniz, birincisi, Yeni Azərbaycan Partiyası biz deyəndə ki, təşəbbüsündən çıxış eləyir, kimlərsə oradadır ki, parlamentə buraxaq, buraxmayaq. Biz bilirik ki, bu ölkədə onlar səhiyyət sahibi deyirlər ki, onlar deyilsin. Onlara deyiblər, onlar deyilir. Qərarı verir partiyanın sədri. Və partiyanın sədri verir, heç kəsə müzakirə eləmir ki, bu olsun, olmasın və s. Var, bunu səsləndirir, bunu nəzərə almaq lazımdır. İkincisi isə mən yenə deyirəm ki, vəziyyət, ölkədə vəziyyəti, durumu dəyişmək üçün insanların istəyini, tələblərini, maraqlarını təmin eləmək üçün bugünkü duyğuları və narazılıq böyüdü. Bunu tələsik şəkildə həll eləmək lazımdır. Və ona görə də bütün proseslər hesablanıb bu məsələyə. Tezliklə bu məsələ həll eləmək lazımdır. Məsələ həll olmasa, deməli, getdikcə narazılıq artır, şişir və bu gətirib müəyyən bir çox böyük bir problemli fəsadlara çatdıra bilər durumu. Yəni indiyə qədər sosial narazılığı, yəni sizlə də dəfələrlə söhbətimiz olub müsahibələrdə, narazılığı həll etmək üçün dövlət bir sıra, hökumət bir sıra dövlət proqramları həyata keçirir. İnsanların sosial təminatının yaxşılaşdırılması üçün. Parlament, yeni parlament buna əlavə nə qatqı verəcək, nə qatqısı olacaq ki, bəs tələm-tələsik belə bir seçkiyə ehtiyac duyulur? Bilirsinizmi, birincisi, hakimiyyət, bizə böhran başlayır 2015. Çox ləng tərpənirdi, hesab bilirdi ki, müvəqqəti idi, keçib gedəcək, neftin qiymətləri qalxacaq, dərini bir böhran olmayacaq, bax sistemi çökməyəcək, heç nə olmayacaq. Yəni, hər şey öz yerini tapacaq, problemsiz və s. Sonra, yəni, əvvəl proseslər çox ləng gedirdi. Deyirdilər ki, islahat olacaq, dəyişikliklər olacaq, eləyəcəyik, dəyişəcəyik, eləmədilər. Amma getdikcə görünməyə başladı ki, narazılıq, cəmiyyətdə narazılıq ciddi şəkildə artmağa başladı. Sadəcə aşağı təbəqə ancaq yox, bu orta təbəqədə, yüksək təbəqədə, yəni bütün piramidanı bürüdü bu problem. Bu görünür, bu özünü göstərir. Ona görə də dəyişikliklərin aparılması artıq zamanın tələbidir. Və gecikdirmək prosesi, hakimiyyət artıq başa düşür ki, bu prosesi gecikdirməklə daha pis fəsadlara gəlirib çıxara bilər məsələni. Daha çox nəticələri çıxarır. Yəni sizin dediyinizdən çıxış eləyərək, daha demokratik, daha azad fikirli insanlardan formalaşan parlament... Mən onu deməmişəm ki, daha azad və demokratik.
O biraz başqa şeydir. İndiki ilə müqayisə edək. Çünki siz dediniz ki, müstəqil, cəmiyyətdə nüfuzu olan insanları parlamentdə görmək. Mən dedim ki, peşəkar, nüfuzu olan. Peşəkar, nüfuzu olan insanların parlamentdə olması, parlamentin bugünkü ilə müqayisədə daha demokratik görünməsinə gətirib. Mən deyirəm ki, o naminə ki, demokratik görünmə naminə olunur. Söhbət ondan gedmir. Söhbət ondan gedir ki, yəni parlamentin siması dəyişir və yenə deyirəm ki, təkcə görüntüyə görə deyil. Və bu parlament deyək ki, icra orqanının apardığı siyasətin partnyoru olur. Mən deməzdim ki, sadəcə olaraq icra hakimiyyəti strukturunun sadəcə olaraq bir belə deyək ki, voru dilində desək ki, bir hissəsidir və o var qərar qəbul edir, var təsdiq edir. Yəni bu söhbət bundan getmir. Söhbət bu partnyorluqdan gedir. İcra sistemi işləyir, parlament öz yerindən işləyir. Burada təşəbbüslər ola bilər, burada nə bilim müzakirələr ola bilər, burada başqa qərarlar ola bilər. Ancaq bu sistem yəni gətirib hansısa bir işlək vəziyyətə gətirməli dövlət sistemini dövlükdə. Məsələləri həll eləmək üçün. Daha produktiv ola bilərdi. Yəni söhbət məsələn bəzən Azərbaycanda çox yaxşı qanunların olduğunu, amma bu qanunların işləmədiyi daha çox vurğulanır. Yəni bu zaman yeni parlament belə halda hansı mövqeyi seçəcək? Yox, biz indi biraz başqa mövzuya getdik ki, qanunlar qəbul olunur, qanunlar işləmir. Bəli, Azərbaycanda bu problem çox böyükdür. Siz vurğuluyursunuz ki, yeni parlament daha operativ, daha məsuldar olacaq. Yəni o məsuldar olsa, o qanunlar işləməsə, yenə cəmiyyətə faydası nə olacaq? Görürsünüz, siz yenidən. Mən nə deyirəm? Mən deyirəm ki, əgər icra sistemi başlayır işləməyə, həyata keçirir islahatları, dəyişiklikləri və s. özü-özünə baş verirdi. O da ona dəstək verir. Dəyişiklər baş verir, ya baş vermir. Ya mane törədmir. Hətta partnyor olur, o da təkliflər verir, dəyişir, nəsə təkmilləşdirir və s. da. Söhbət ondan gedir. Əgər icra sistemi buna hazır deyilsə, əgər islahat aparmaq istəmirsə, onda parlament orada işini elə bilməyəcək. Bunlar bir-birinə bağlı məsələlərdir. Sadəcə olaraq partnyorluq münasibətlərinin qurulması sadəcə yuxarıdan baxmaq aşağı təksə, bu, məncə bu problemdir. Və ona görə də bax, buna nail ola bilsələr, əgər bunu eləyə bilsələr, onda deməli daha effektiv işləyə bilər hakimiyyət sistemi. Müxalifət bu seçki məcəlləsi ilə, hansı ki həmişə tənqid eləyir seçki məcəlləsini, seçki komissiyalarının tərkibini, belə bir fonda, belə bir vəziyyətdə, atmosferdə sizin fikrinizcə seçkiyə getməlidirmi, yoxsa boykot yolunu mu tutmalıdır? Bilirsinizmi, mən açığını deyim ki, istəməzdim onların yerini. Ancaq mən ən məşə, mənim mövqeyim ondan ibarət olub, bu yeni bir şey deyil. İllərlə mən bunu demişəm ki, müxalifət həm məşə proseslərdə iştirak eləməlidir. Hər hansı bir çətin durum olsa da, olmasa da iştirak eləməlidir. Məsələn, deyək ki, sərbət toplaşma. Bıraxma var da sərbəst toplaşma yığışma. Müxalifət çıxdı və dedi ki, yox, biz çıxırıq, eləyirik. Əli Kərimli tutuldu, döyüldü və s. getdi. Ondan sonra müsavat çıxdı, məsələn, piket keçirtdi. İcazə vermədilər. Başqa piketlər, qadınlar çıxdılar, piket keçirtdilər. Yadınızdadır? Oktyabrın 20-sində. Əks-sədasız kifayət qədər effektiv oldu. Yəni, söhbət ondan gedir ki, bunu eləyirsinizsə, burada da sizə imkan vermirlər. Qoymurlar, gedin iştirak eləyin, tələb eləyin, formalaşın. Yəni, parlament seçkilərdən istifadə eləyib, cəmiyyətə fikirlərinizi çatdırın, cəmiyyətlə işləyin. Bu imkan yaradır 60 gün ərzində bunu eləmək. Ona görə də bu da bir fürsətdir ki, müxalifət burada fəal ola bilər və cəmiyyətə xeyri töhfə verə bilər və ümumiyyətlə vəziyyətin dəyişməsində töhfə verə bilər. Yəni, prezident seçkisinə, erkən prezident seçkisinə müxalifət liderləri qatılmadı. Qatılmadı. Bunu bəziləri vaxt çatışmazlığı ilə, yəni seçkiyə hazırlaşmaq üçün izah edədilər, amma indi daha böyük resurs lazımdır. 2008-də də belə elədilər. Bəzən parlament seçkilərində biri deyir ki, mən gedirəm, biri deyir ki, mən gedmirəm. Məsələn deyirəm də. Mən gedirəm ki, əgər sən müxalifətsənsə, sən mübarizəyə aparmalısan. Əgər sən hesab edirsən, sənə deyirsən ki, mənə imkan vermirlər mübarizə aparmaq, o da çıx getkinə. Budur məsələ. Bu reallıqdır da, bu reallıqdır. Məsələn, mən Meyman Əli, mən qoymurlar müstəqil jurnalist kimi fəaliyyət göstərməyə də. Boğurlar, nə bilim, burdan mane törədirlər. Mən də davam edirəm, də yolumu gedirəm axı. Dayanmıram. Mən də onda bağışlayayım, mən bağlayardım qapını Turanın.
şeylərimi, şeyşəpimi yığardım hamısı, nə var? Çıxıb gedərdim də. Başqa işlə məşğul olardım. Ya keçərdim hakimiyyət tərəfə, məsələn, deyək ki, yaxşı maliyyələşdirərdilər, gözəl yaşayardım və s. Axı mübarizə aparırıq biz. Bir, demək, bu qərarım yapın, bu qərarı səsləndirməsindən sonra ki, parlamentin buraxılması qərarının səsləndirməsindən bir neçə gün qabaq Mehriban Əliyeva Rusiya səfər etmişdi. O səfərlə bu qərarın arasında bir əlaqə var mı? Mən isə biləm ki, əlaqə var. Çünki Rusiyanın nüfuzu kifayət qədər böyükdür Azərbaycanda, post-sovet məkanında və bilirsiniz, ölkədə kifayət qədər var bizdə qərb pərəstlər var, İran pərəstlər var, Türk pərəstlər var, Rusiya pərəstlər var və s. və bütün bu qüvvələrin asığı var o dövlətlərdə. Təsir edə bilirlər, nə bilim, müəyyən dərəcədə. Rusiyadan daha çox məsələ mümkün. Bu daha çox olur. Rusiya müdaxilə edə bilir proseslərə. Ona görə də razılaşmaq, araya gəlmək, o deməkdir ki, həmən o prosesi daha stabil keçirtmək imkanı yaradır. Məsələn, deyək ki, mən yada salmaq istərdim ki, 2013-cü ildə vəziyyət kifayət qədər gərgin idi. Ancaq Putinin 15 iyul 2013-cü ildə Azərbaycana gəlməyi, gedməyi vəziyyəti demək olar ki, tam dəyişir. Sizin təbirinizcə desək ki, Rusiyanın burada xeyir duası var, yəni Rusiyanın burada... İndi hamının xeyir duası, Amerikanların da xeyir duası, Fransızların da, Rusların da. Yəni sizin təbirinizcə desək ki, Rusiya bu məsələyə razılaşıb, həm də o demək olarmı ki, Mehriban Əliyevanın prezident olması da Rusiya tərəfindən müsbət qarşılanır? Əslində, belə deyək də, bugün məsələ qoyulmur ki, Mehriban Əliyeva prezident olacaq və onu getdi ki, dəstək almaq. Söhbət ondan gedir ki, bir ikinci şəxs kimi dövlətdə dəstəyini alır və ikinci şəxs kimi, sabah deyək ki, birinci şəxs ola bilər, o dəstək qalacaqdır. Yəni, problem də yaradır. Çünki bilirsiniz mi, ehtiyat planıdır. Hər cür ehtiyat. Məsələn, deyək ki, Amerika prezidenti. O arada düzdür, vice-prezident Amerika prezidentlə bir yerdə seçilir, düzdür ya yox, seçilən. Amma onun vəzifəsi nədən ibarətdir əsasən? Əsas onun funksiyası ki, prezident bir şey oldu, nəsə baş verdi. Biz insanlıq hamımız nəsə ola bilir də, məsələn deyirəm. Və onu əvəz edən bir şəxs. Bu ciddi məsələdir. Dövlət başsız qala bilmirəm. Bu mənada söhbət bundan gedir və söhbət gedir ki, bu ikinci şəxs kimdir? Və sabah ki, nəsə baş verir ki, bunların maraqları var, Rusiyanın maraqı var bu da, Amerikanın maraqı var, Fransanın maraqı, başqa ölkələrin maraqları var, sərmayə var qoyulur, başqa şeylər var, təhlükəsiz məsələləri var. Sabah kimdir əvəz eləyən? Bax, əvəz eləyən Mehriban Əliyevadır, düzdür fakt. Yəni, biz bunu görürük. Və bir gündə bunlar razılaşır ya, razılaşmır. Ona görə də deyək ki, onun Fransa səfəri yazıda da oldu birinci o vaxtı. Bu ikinci səfəri. İndi mən gözləyirəm ki, yaz aylarında olacaq Amerika səfəri, məsələn, deyək. Yəni, belə iddialar var ki, Azərbaycanda bir müddət iqtisadiyyat hakim ailənin əlində cəmləşdirilməyə doğru gedirdi, indi də siyasi hakimiyyət cəmləşməyə doğru gedir. Belə bir model Azərbaycana nə vəd eləyir? Bilirsinizmi, bu model artıq formalaşıb, yeni bir model deyil. Və hakimiyyət 93-cü ildən elə ailənin, biz deyirik, ailə işlədirik termini, elə ailənin əlindədir 93-də Heydər Əliyev gələndən sonra. Sadəcə olaraq, əlbəttə ki, son illər daha da çox güclənib bu proses. Məsələn, mən demişəm, əmməşə, Azərbaycanda oliqarxik sistem idi və cürbəcür oliqarx nazirlər və s. onlardan ibarət idi. Hakimiyyət və onlar hakimiyyətin sütunları idi. İndi isə o piramida deyirəm. İndi o piramida çevrilib, hər şey artıq formalaşıb, yəni hər şey cəmləşib, demək var ki, çox dar bir qrupun əlində, belə deyək, o sütun kimi. Sütun deyək ki, birdir bir gün, mən belə deyərdim vəziyyətə. Bunun müsbət tərəfləri də var, mənfi tərəfləri də var, o başqa məsələ. Amma reallıq bundan ibarətdir və ona görə də ailə deyəndə biz yeni bir termini, yəni yeni bir ifadə deyil ki, biz bugün bu baş verib. Bu artıq çoxdandır belədir vəziyyət Azərbaycanda. Cəmiyyətə, bax, belə bir modeldə cəmiyyət hara gedir?
Cəmiyyət, bilirsinizmi, cəmiyyət mən deyirəm həmişə optimizm. Fakt reallıq budur ki, cəmiyyət formalaşır, cəmiyyət güclənir, cəmiyyət sözünü deyir, hakimiyyət cəmiyyətlə hesablaşmağa başlayır. Və keçən bu illəri məsələn deyək ki, o kreditlərin deyək ki, bağlanması, deyək ki, sosial cürbəcür qərarların qəbul olması bu cəmiyyətin təpkisi nəticəsində baş verir. 19 yanvar mitinqi nəticəsində baş verdi. Və bu gün də onlar kifayət qədər cəmiyyəti örgənirlər və cəmiyyət də bu gün aktivdir. Mən həmişə demişəm bunu və yazılarımda da qeyd eləmişəm ki, iki faktor var ki, bu gün bununla hesablaşmamaq mümkün deyil. Yəni bir tərəfdən bu iqtisadi sosial durum çətin durumu, o bir tərəfdən isə Azərbaycanda real informasiya cəmiyyətinin formalaşması deyildi prosesi. Və bu informasiya cəmiyyəti artıq hakimiyyətin deyək ki, hansısa propaganda çərçivəsində yaşamır. Bu artıq sərbəst bir cəmiyyətdir və bu sərbəst cəmiyyət öz qərarlarını verir, öz fikirlərini söyləyir, təkmilləşir, qruplaşır. Bu proses var bu gün cəmiyyətdə. Təşkilatlanma prosesi var. Cəmiyyət savadlanır. Çox sürətlə gedir proses. Bu gün Azərbaycanda vətəndaş cəmiyyətinin vəziyyəti yaxşı deyil. Yəni belə bir həmişə seçkilərə nəzarət edən, müşahidə edən bildim. İş ondadır ki, 14-cü ildən bu başladı proses. Yəni ondan qabaq başladı. 14-də elə bil ki, tamamlandı. Sonuncu əpslər, təcrüblər və s. hamı elə bildi ki, bu bitdi. Vətəndaş cəmiyyəti nə qədər baskı olsa da, vətəndaş cəmiyyəti göstərdi ki, o yaşaya bilir, mübarizə apara bilir. Və bu reallıqdır. Onu basır. Bu bir. İkincisi, mən onu qeyd eləmişdim vaxtı ilə, demişəm ki, vətəndaş cəmiyyətinə gedən təpkilər, onun fəaliyyətinin məhdudlaşdırılması heç də Azərbaycanı böhrandan xilas eləmədi. Yəni, Azərbaycanı yox, hakimiyyəti böhrandan xilas eləmədi. Yəni, hakimiyyətin sütunlarını, onlar vətəndaş cəmiyyətini zərərləşdirməklə öz sütunlarını istəyirlər gücləndirmək, öz təsirlərini. Amma əks effekt verdi. Mən bunu demişəm vaxt ilə ki, vətəndaş cəmiyyətinin sıradan çıxarılması gətirdi Azərbaycanı böhrana saldı. Çünki hakimiyyətin üstündə ictimai nəzarət etdi. Bu çox vacib bir məsələdir. İctimai nəzarət olmayanda bu proses yana gətirib çıxarır, bu fəsadlara gətirib çıxaracaq. Ona görə də indi kimsə bunu başa düşür, kimsə bunu başa düşmür, kimsə bunu istəyir, kimsə istəmir. Ancaq vətəndaş cəmiyyəti bu prosesləri də iştirak eləməsə, fəal olmasa, hakimiyyətin üstündə nəzarət olmasa, biz növbəti böhranlarla rastlaşacaq. Biz bu vəziyyətdən çıxa bilməyəcəyik. Mehman bəy, cəmiyyət yeni parlament seçkilərinə hazırdır mı? Cəmiyyət müzakirə eləyir, cəmiyyət izləyir, cəmiyyət fikirlərini bildirir. Bax, bilirsinizmi? Bu 2013 deyil, 2015 deyil. Yəni, tamam başqa bir vəziyyətdir. Kifayət qədər aktivdir. Bəli, bu sosial şəbəkələrdə baş verir. Ancaq bu informasiya məkanında bu gedir. Əslində, bu gün hər şey informasiya məkanında gedir. Küçələrdə hər şey gedmir. İndi sabah əmən o cəmiyyət hansı qərarları verəcək? Nə baş verəcək? O başqa məsələdir. O da cəmiyyətin özündə nasıl olur? Çox sağ olun, Mehman bəy. Təşəkkür edirəm.